Türkiyədə meşə yanğınlarının söndürülməsinə cəlb olunan azərbaycanlı yanğın söndürənlər anlamlı hərəkəti ilə diqqət çəkib. Fövqəladə Hallar Nazirliyinin Kamil Dünyamalıyev adlı əməkdaşı Marmaris'də yanan evdən Türkiyə bayrağını çıxardıb. Ev yanırdı, yalnız Türkiyə bayrağını çıxarda bildim. Evin içinə girdim, içəridə insan olub olmadığına baxdım, bayrağı gördüm, onu çıxardım. İnsan nə qədər önəmlidirsə, bayraq da bir o qədər önəmlidir. Türkiyə qardaşımızdır, deyə Dünyamalıyev bildirib. Bundan başqa digər yanğın söndürənlərimiz də eyni anlamlı jestlə yadda qalıblar.